Salam, hörmətli tamaşaçılar. Sağlıq olsun verilişin növbəti buraxılışı da yenə də efirdədir. Həmişə olduğu kimi, bu gün də biz sizə çox maraqlı bir mövzu ilə qonağımızıq. Diş implantasiyası haqqında danışmaq istəyirik. Qonağımız isə bizim Araş Estetik Klinikasının ağız və üst çənə cərrahı, eyni zamanda Azərbaycan Respublikası Tibb Universitetinin üst çənə cərrahiyyəsi kafedrasının əməkdaşı doktor Sənan Xankişiyevdir. Doktor haqqında bir balaca, yəni də geniş izahat vermək istəyirəm. Doktorumuz eyni zamanda Beynəlxalq Diş İmplantasiyası Assosiasiyasının, eyni zamanda Amerika Diş İmplantasiyası Assosiasiyasının üzvüdür. Odur ki, mövzumuz çox maraqlıdır. Diqqətiniz bizdə olsun. Araş Estetik Klinikası gözəllik və estetika sahəsində olan ən son texnologiya və yenilikləri fəaliyyətində tətbiq edir. Klinika yüksək ixtisaslı, müasir tibbi estetik xidmətləri peşəkar səviyyədə həyata keçirir. Klinikada kosmetologiya, üz çənə cərrahiyyəsi, stomatologiya kimi şöbələr fəaliyyət göstərir. Klinikanın üz çənə cərrahı və implantoloqu Sənan Xankişiyev diş implantasiyası, ağız çənə cərrahiyyəsi, üzün kosmetik və plastik cərrahiyyəsi üzrə xidmətlər təqdim edir. Qeyd edək ki, Sənan Xankişiyev Azərbaycan Tibb Universitetinin ağız və üz çənə cərrahiyyəsi kafedrasının doktoru, Beynəlxalq Üz Çənə Cərrahiyyəsi Assosiasiyasının üzvü, Amerika Diş İmplantasiyasının üzvü, Beynəlxalq Ağız İmplantoloqları Konqresinin diplomatı, Sümük İnteqrasiyası və Transplantasiyası Assosiasiyasının üzvü, 40-dan çox elmi və praktiki konfransların, o cümlədən master class təcrübəsinin iştirakçısıdır. Son zamanlar çox məşhur olan, son zamanlar çox ehtiyac olan insanların daha çox maraq göstərdiyi diş implantasiyası haqqında danışacaq. Diqqətiniz bizdə olsun. Xoş gəlmişsiniz, doktor. Salam. Həmişə sizi bizim verilişimizdə görməyə çox şadıq. Bugün də biz sizinlə yəqin ki, tamaşaçılarımıza bizə maraqlandıran bəzi sualları vermək şərti ilə. Bilirsiniz ki, sosial şəbəkələrdə bizdən çox sorular gəlir bu diş implantasiyası haqqında. Çünki insanlar industriya olaraq bir neçə illərdir artıq bu Azərbaycanda həkimlərimiz tərəfindən istifadə olunur. Nədir bu diş implantasiyası? Nə qədər ehtiyac var? Hansı xəstəliklərdə olar? Buyurun, qısa bir arayış verək. Yəni, diş implantı, yəni çəkilən dişin, itirilmiş dişin yerinə, yəni kök vasitəsilə bərpa olunan bir orqandır. Yəni, diş özü də bir orqandır və orqanı bərpa etmək üçün diş implantasiyadan istifadə olunur və xüsusi kök yerləşdirilir vida şəklində, yerləşdirilir çənəyə və başlayır insan üçün, ya pasiyent üçün fəaliyyət göstərməyə müəyyən müddətdən sonra. Ya dərhal, ya bir aydan sonra, ya üç aydan sonra. Və ədəbiyyət və dünya praktikasını göstərir ki, yəni implantlar 15-16 yaşdan sonra qoyulur və yuxarı sərhədi yoxdur və biz onu bilirik ki, əgər pasiyentin somatik vəziyyəti, ümumi vəziyyəti, statusu, yəni yanaşı gedən xəstəliklərlə heç bir problemlər yoxdursa, yəni bu implantları biz müvəqqətlə yerləşdiririk çənəyə və uzun illər, uzun müddət onlar çənədə fəaliyyət göstərir. Yəni, belə çıxır ki, bu diş implantasiyası materialı əslində metallardan düzəlir və yaxud başqa materiallar da olurmu? Bəli, onu demək istəyirəm ki, bu materiallar əsas titaniumdan, bədənə daha doğma olan metaldan bərpa olunur və indi son zamanlarda, bilirsiniz ki, sirkoni dioksid əsasında xüsusi materialları var, onlar qatılır bu titaniuma. Hətta indi son zamanda, yəni ön estetik zonalarda sirkonium implantlardan istifadə olunur. Yəni estetik nahiyyədə metal görünməmək şərtidir. Görünməmək şərtidir, yəni o daha estetik görünsün deyə. Doktor, eyni zamanda diş bilirik ki, nəinki estetik, eyni zamanda funksional bir orqandır və həzm sisteminin ilk orqanlarından biridir. Yəni, dillə bir yerdə aydın məsələdir. Bunun, ümumiyyətlə, diş implantasiyasında istifadə olunan materiallar nə vaxtsa da tutamamazlıq verə bilərmi? Onu demək istəyərdim ki, əgər pasiyent xüsusi müayənələrdən keçibdirsə, bilirsiniz ki, bu adi bir prosedur deyil, cərrahi prosedurdur və klinikadan xüsusi sterilizasiya və xüsusi yanaşma tələb olunur son zamanlarda və cərrah olaraq
biz bilirik ki, yəni bunlara hamısına riayət etmək lazımdır. Və demək istəyirəm ki, əgər biz bu implantın, məsəl üçün, çənədə fəaliyyəti nə ilə bağlayırıq? Onunla bağlayırıq ki, birincisi, sterilizasiya yüksək səviyyədə olmalıdır. Yəni, çox steril şəraitdə, iki qat steril şəraitdə bu implantlar çənəyə yerləşdirilməlidir. Lokal anestezidir, yoxsa ümumi anestezidir bir bağlı? İndi o haqda məlumat verəcəyik. Bəli, lokal da olar, vena daxili də olar. Əsas odur ki, əgər implant düz protokolla yerləşdirilibsə, yəni dəli açılmaq etapları var. Yəni, birinci mərhələ, ikinci, üçüncü və implantı yerləşdirmək. Onlar hamısı protokolla aparılırsa, o zaman xüsusi sığorta vermək olar klinika tərəfdən. Xüsusən də bizim klinika tərəfdən pasiyent sığortalanır. Əlbəttə, özünüz bilirsiniz ki, qarantiya heç nə yoxdur. Sizin bu hal hesabda cərrahiyyədə, özünüz də həkimsiniz, bilirsiniz ki, cərrahiyyədə hər bir problem ola bilər. Dəqiq elm deyil. Bəli, və ona görə də yəni klinika tərəfdən sənədlərə əsasən sığortalanır pasiyent. Əgər bir problem olsa, yəni klinika öz üzərinə götürür müəyyən bir problemləri və pasiyentin maddi tərəfi, yəni belə bir problemlərin sıxıntıları olmur. Amma implant müvəqqətlə tutursa, 99-98% bilirsiniz ki, implantlar çənədə müvəqqətlə yerləşdirilir və durur, fəaliyyət göstərir. Onların ömrü 15 ildən yuxarıdır. 15 il, 20 il və hətta elə nəticələr var xarici ölkələrdə, harada bizdən qabaq başlayıblar bu işə. Yəni, 40-50 ildə duran implantlar var. Yəni, demək olar ki, bir ömür. Yəni, əgər müvəqqətlə hal hesabda implantlar yerləşdirilirsə və onun xüsusi üstünə işlənmələr varsa, yəni orada titanium 5-ci sinif, 4-cü sinif yaxud aktiv bir implantlar, yəni o şirkət kampaniya məsələsində fərqlər var. Seçim olaraq firmaların da seçimində bəli. Firma, ölkə istehsalı, belə bir fərqlər var xüsusən. Yəni, pasiyentlar özləri də bilir ki, bir neçə növ implantlar təqdim oluna bilər pasiyentə. Yəni, bir ömür deyə fəaliyyət göstərə bilər çənədə. Əməliyyatın gedişatı barəsində bir qısa bir arayış verək, doktor. Biz onu deyə bilərik ki, məsəl üçün, əməliyyat çox vaxtı, bildiyiniz kimi, yerli keyləşdirmə altında aparılır. Bir implant, iki implant, yəni bizim klinikada xarici ölkələrdə praktikada olmağımızına görə və qısa və uzun müddət bu işləri izləmək şərti ilə, xüsusi masterclass keçmək şərti ilə biz bunu bilirik ki, 6 implanta qədər, təqribi 6 implanta qədər yerli keyləşdirməklə bu işi görmək olar. Eyni vaxtda? Eyni vaxtda, bəli. Və pasiyent əgər qorxu hissi yaşayırsa, o zaman bilirsiniz ki, müasir dövrdə vena daxili sedasiya kimi prosedurlar var. Onun üçün xüsusi anestezioloji xidmət olmalıdır. Bizim Araş klinikasında bu xidmət var və pasiyent istəyirsə vena daxili sedasiya altında aparmağı və bizim tövsiyəmiz belədirsə, hüngül vena daxili dərmanlar vurulur pasiyentə, kateter vasitəsilə bilirsiniz, venaya qoyulur kateter və prosedur zamanı kateter venada qalır, dərmanlar yeridilir. Və pasiyent heç bir neqativ faktor, təzyiq qalxması, düşməsi, qorxu, stres, həyəcan yaşamır. Sanki yarı yuxu vəziyyətdədir. Haradasa bizi eşidir, istəsə bir az da dərinləşdirə bilərik, yuxu vəziyyətdə etmək də olar və heç bir stres yaşamır. Amma 6 implantdan yuxarı, istər bu 600 çənədə, istər bu sümi köçürməsi, sümi materialının əngdə doldurulması, sinus lifting deyək və xüsusi sümi blokları köçürməsi, yaxud sinir üzərində bir iş, çənə cərrahiyyəsinə aid bir işlər, əlbəttə ki, onlar sözsüz vena daxili sedasiya altında aparılır. Çünki hətta normal bir pasiyent yerli iynə ilə bu işdən xoş qalmayacaq. Ona görə bu vena daxili sedasiya altında yüksək səviyyədə aparılır, pasiyent yuxu vəziyyətində olur. Ayılan kimi də dərhal bilir ki, bu iş bitibdir. Hətta evinə də gedə bilər, yarım saat, bir saat ərzində. Evdən sonra, əməliyyətdən sonra qulluq, ona diqqət, hər hansı mərhələrdən keçir? Bizim təyinatlar verilir klinikada. Yəni, pasiyent o təyinatları, o iğnələri, dərmanları bizim klinikada da etdirə bilər. Əgər evdə, məsəl üçün, şərait yoxdur, ambulator şərait yoxdur. Yaxud da evdə xüsusi iğnələr təyin olunur. Elə bir məhdudiyyət olmur da, gündəlik həyatı üçün. Bəli, gündəlik həyat üçün dieta saxlanılır. Əgər dişlər çıxarılırsa, müvəqqəti konstruksiya bir ya iki günə qoyulursa, dietanı gözləyir. Ağız boşluğunda sanatsiya aparılır, qarqara olunur, təyinatlar olunur.
iğneler təyin olunur. Eğer işin həcmi büyükdür, eğer işin həcmi balacadırsa tablet şəklində antibiotiklar yazılır. Həm ondan sonra da xüsusi protokolumuza uyğun gəlib gedir klinikamıza. Yəni ağız boşluğunun işləməsi aparılır, yəni baxılır, dişlər sökülür, yaxud müvəqqəti dişlər qoyulur. Pasiyenta yara sağalması ilə bağlı tövsiyələr verilir. Yəni ambulator şəkildə bu iş aparılır. Aparılır. Hə. Doktor, bildiyim qədər son zamanlar bu sahə o qədər inkişaf edib ki, hətta əməliyyatdan əvvəl müəyyən bir modelləşmə də aparırsınız. Yəni dişin quruluşu, sinirlərə zədələnməməsi üçün müəyyən bir metodikalarla gedirsiniz, protokolla gedirsiniz. Bəli, indi xüsusi cərrahi şablonlar hazırlanır. Əməliyyat 3D kompüter tomoqrafiya əsasən və pasiyent əvvəlcədən görə bilər monitorumuzda, yəni kompüterimizdə ki, dişlər necə ola bilər, implantlar hara yerləşdirəcək, hər kənə neçə implant yerləşdirəcək və bu əməliyyat vaxtı icra olunur. Bilirsiniz ki, laboratoriyada CAD-CAM sistemi var, kompüter sistemləri var, hansı ki, skan eləyir kənəni, ölçü götürüləndən sonra verilir kompüterə və təqribi, müvəqqəti, daimi konstruksiyanı görmək olar və etmək olar laboratoriyada virtual olaraq. Və virtual olaraq bu model hazırlanır. Onun üzerine dişler koyulur laboratoriyada, dərhal verilir bize cerrahi otağa. Çok rahatsızlıkla siz düşünürüz. Ve biz cerrahi otağda bu implantları yerleştirerek dərhal o konstruksiyanı, istər, çok vaxtın müvəqqəti olur, onu ağız boşluğuna, vidalarına bağlayabilir ve pasiyent əməliyyatdan dişle çıkır. Yani bunu etmək mümkündür. Ama yine de çıkmak şartıyla nadir hallarda var ki, sümi köçürmesi var, sümi materialı doldurulması var, əng düşüb, çətin bir işdir, çox sayılı diş çıxarılması. Təəssüf ki, onu etmək olmur. O zaman biz, yaxud müəyyən nahiyələrdə harada sümi var, implant qoyub 2 gün ərzində dişlərini qoruq, 48 saat protokolundan. Yaxud da, əgər vəziyyət çox pisdir, pasiyent çox mürəkkəbdir, ağız boşluğunun əlilliyi var, o zaman biz hardasa 3 həftə gözləyib müvəqqəti protezdən istifadə edirik. Aydın oldu. Bu da son implantologiyanın nailiyyətlərindən biridir. Bəli. Doktor, bu xəstəliklərdən ümumiyyətlə uğurdan danışdınız. Elə bir xəstəliklər varmı ki, implantasiya əks göstərişdə olmaz və s. Onu demək olar ki, implantasiya əks göstərişi, siz də özünüz bilirsiniz, yəni başqa implant bədənində olan prosedurlar kimi, yəni o aktiv xərçəng xəstəliyidir, retsizivlardan gedir söhbət, aktiv şua xəstəliyidir, ya şualamadan sonra əgər 6 ay keçməyib, kimyoterapiyadan 6 ay çox keçməyib, kəskin insult, infarkt 6 aydan az, və qan xəstəlikləri, gemofiliya A, gemofiliya B, trombositopeniya. Yəni bu müxtəlif qan xəstəlikləri. Bəli, və spid, HIV və onun kimi tuberkuloz və aksinomikoz, sifilis kimi aktiv olan xəstəliklər. Yəni bunlarda implantasiyada əks göstərişdir. Qalan hallarda implantasiyada etmək olar. 15 yaşdan yuxarı. 15 yaşdan yuxarı. Bəli. Hansı yaş həddinə qədər bəs? Yuxarı yaş həddi yoxdur. Yəni bizim praktikada mövcud ki, 90 yaşında, 88 yaşında insanlara implantlar qoyulub vəqiyyətlə protez saxlamaq üçün heç bir də problem olmuyor. Bir də bir situasiya. Təsəvvür edin ki, 10 il insan ağzında protez gəzdiribdir. Diş əvəzi olaraq protezlər. Bunun protezləri təzədən implantasiya ilə əvəz etmək mümkündür mü? Əlbəttə ki, elə çox vaxtı bizim klinikada, yəni bizim çox sayılı yəni bu televiziyanın vasitəsilə iştirakımıza görə tamaşaçılarımız çox vaxtı belə müraciətlərinə gəlir ki, doktor 20 il, 15 il, 30 il protez gəzdirəm, yəni gəzdirə bilmirəm, həyat keyfiyyəti pozulubdur, həqiqətən də elədir. Və bunu aradan götürmək istəyirəm. Əlbəttə, kompüter, yəni deyirəm, müayinələr, rentgen müayinələri olunur. Kənədə harada normal, implant üçün normal sümük, yaxud əgər pis sümüksə, sümük köçürməklə bərpa olunur. Və biz müvəqqətlə belə kənələrdə 6 ya 8 implant qoyaraq, ya 4 implant qoyaraq, tamamilə daimi protezi aradan götürürük. Edim oldu. Bir də bir şey deyim, doktor. Olub mu bir belə hal ki, insana 32 dişdən heç olmasa 30 diş, 28 diş köçürülmə olsun, belə bir ədəbiyyatda bir şeylər rast gəlirsiniz mi? Onu deyə bilərəm ki, yəni implantasiyada onsuz da 32 diş lazımdır. Ona görə ki, ağıl dişləri, yəni bizdə ağız boşluğunda pasiyenta fəaliyyət göstərmir demək olar. Onlar qoyulmur daimi diş kimi protezlənmə funksiyasında.
Qoyulur hər çənə 14 diş, yəni çeynəmə dişlər daxil olmağına 2 dənə malyar deyirlər bizim bildə. Yəni yaxud da minimum 12 diş. Yəni pasiyentdə 12-14 diş hər çənə kəsilsə və ya qoyulsa 12-14 diş implant üzərinə tamamilə kifayət edir. Doktor, qısa reklam aramız var. Baxıb qayıdaq. Doktor, ümumiyyətlə vaxt olaraq nə qədər vaxt aparır ümumiyyətlə bu implantasiya əməliyyatı? Onu demək istəyərdim ki, bizim klinikada bu işlər daimi gündəlik aparılır. Hətta elə olur ki, gündə bir neçə əməliyyat olur. Yəni böyük təcrübəmizə görə, yəni bir implantın qoyulması 5-7 dəqiqə vaxt çəkir. 5-7 dəqiqə. Yəni ondan çox çəkmir. Demək olar qısa. Bəli, o cürünə və əgər 5-7 implant qoyulursa 30-40 dəqiqə icra etmək olar. Doktor, ümumiyyətlə bu və əlbəttə ki, qiymət baxımından belə şeyləri efirdə deməzdir. Ancaq müəyyən yəqin ki, aksiyalarımız olur bu implantologiyayla bağlı, yəni bu əməliyyatlarla bağlı. Hər hansı bir aksiyalar varmı? Yəni tamaşaçılar bundan yararlana bilərlərmi? Bəli, onu demək istəyirəm tamaşaçılarımıza ki, bizim klinikada aksiyalar və endirimlər aparılır. Həmişəki kimi ildə bir neçə dəfə biz çıxış eləyirik, deyirik. Yəni ki, pasiyentlər bizə müraciət etsin. Rayonlardan bilirsiniz çox sayılı müraciətlər olur bizə. Hətta xarici ölkələrdən bizim vətəndaşlarımız, hansı ki bizim Azərbaycan olan millət olan pasiyentlərimiz tibbi turizm kimi istifadə olunur. Bəli, zəng eləyirlər bizə, yəni yazırlar bizim WhatsApp-ımıza ki, mən müraciət etmək istəyirəm Bakıya, Azərbaycana. Bu işi mən Rusiyada etmirəm, mən istəyirəm bunu Azərbaycanda etim. Hətta başqa Avropa xarici ölkələrdən də bizə üz tutub gəlirlər. Ona görə demək istəyirəm ki, yəni xüsusi böyük işlərdə əsasən kömək dəstəyi ilə hər çənədə biz demək olar bir implant hədiyyə edə bilirik klinika hesabına. Hətta? Bəli. Hətta 50% endirim də edə bilirik. Yəni pasiyent məmnun qalır bizim işimizdə. Pasiyent məmnun qalır, yəni bu apardığımız endirimlə. Doktor, bunu demişkən üzümü tutmaq istəyirəm tamaşaçılara. Hörmətli tamaşaçılar, bizdə həqiqətən Azərbaycanda yüksək səviyyədə ixtisaslaşmış həkimlər, eyni zamanda implantoloqlar həqiqətən də var və qiymət baxımından mən bu ya özüm şahid olmuşam doktor. Yəni nəinki başqa bir sahələrə, diş implantasiyasına çox böyük maraq var xarici ölkələrdən. Doktor, başqa bir suallar mövzularla da haqqında istərdim danışaq. Ümumiyyətlə başqa cərrahi əməliyyatlar barəsində hansı əməliyyatlar aparılır? Çox sağ olun suala görə. Yəni bizim başqa cərrahi prosedurlar Araş Estetik Klinikasında aparılır. Ağız çənə cərrahiyyəsinə aiddir. Yəni bu bildiyiniz kimi standart üst çənə cərrahiyyəsində olan əməliyyatlardır. Kistanın çıxarılması, çətin dişlərin çıxarılması, hansı ki pasiyent gedir deyə adi diş klinikasına, diş həkimi yanına belə cərrahi üsulla, cərrahi yanaşma ilə bu dişi çıxartmaq qeyri-mümkündür və müraciət edirlər bizə. Yəni çənə sümüyün daxilində olan dişlər hansı ki çıxmayıb, yana tamam çıxıb, kök qırılıb qalıb. Bəli, yaxud kök qırılıb qalıb, yaxud irinliyib qalıb çənədə filan. Yəni belə dişləri biz rahatlıqla götürə bilirik. Cərrahi üsulla bilirsiniz, piezo cərrahiyyə var, ultrasəs cərrahiyyəsi bizim klinikada mövcuddur. Atravmatik bir üsuldur. Yəni qabaq bilirsiniz ki, işlənilirdi, bor maşınlardan istifadə olunurdu, kəsilirdi çənə, yonulurdu, şişkinlik çox olurdu. İndi ultrasəs cərrahiyyəsi mövcuddur və heç bir travma verməyərək yəni bunu etmək mümkün. Nəticə etmək. Doktor, bu qısa olaraq bəlkə də biraz geniş danışa bilərik. Bu piezo cərrahiyyə son zamanlar çox böyük inkişaf edibdi. Qulaq-burun xəstəliklərində də, eyni zamanda stomatologiyada nədir bunun əsası, nədən ibarətdir və hansı xəstəliklərdə istifadəsi daha göstərir? Ümumiyyətlə, yəni onun yanaşması mikrovibrasiya hesabına, yəni amplituda vibrasiya hesabına, yəni çənəni, yəni sərt toxumanı kəsmək deməkdir. Yəni bu əlbəttə ki, xüsusi ucduğa verilir soğuq fizioloji məhlul ki şişkini daha da az olsun. Yəni yumşaq toxumanı kəsmir. Bəli, yumşaq toxumanı kəsmir. Ancaq yumşaq toxumanı ayıran xüsusi ucduqlar da var. Amma sərt toxumanı deyən mişar kimi yəni ucduqlar var. Hansı ki sərt sümüyü dediyimiz kimi biz burunda da, yəni lor cərrahiyyədə də bunlar geniş şəkildə istifadə olunur burun sümükləri kəsmək üçün. Qabaq bilirdiniz ki, sındırılır bu sümükler çəkiclə falan. Bəli, indi mişarla, yəni ultrasəs ucduqlarla həll olunur yüksək səviyyədə. Həm də bizim çənə cərrahiyyəsində, plastik cərrahiyyəsində çənənin önə, geriyə, arxaya vermək üçün, yəni ortognatik cərrahiyyə deyirlər. Yəni o biri verilişlərimizdə biz göstərmişdik onları.
Yəni orada da ultrasəz cərahəsi atravmatikdir. Yəni qabaq olunurdu ki, kimsə getdi xəstəxanaya, əməliyyat elədi, bir 10-15 il bundan qabaq kənə operasiyasını elədi, keyliyi qaldı, siniri zədələdilər. Xeyr, indi belə bir şey yoxdur. Sinirə hətta ucluq dəyəndə zədələmir, kəsmir. Ona görə kənəni biz müvəqqətlə geriyə, önə doğru çəkirik və vidalarla fiksasiya edirik və estetik, plastik bir işi etmiş oluruq. Nə gözəl. Həqiqətən də bu çox belə xoş bir haldır ki, Azərbaycanda da bu peyzə cərrahiyyəsi artıq yüksək səviyyədə istifadə olunur. Doktor, ümumiyyətlə bu dişlərin sınması, tez-tez sizə müraciətlərin səbəbləri nə olur? Hansı dişlər daha çox sınmağa meyillidir? Hansı dişləri təşəndə xüsusi diqqət etmək lazımdır və s. Mən cərrah kimi deyə bilərəm onu ki, bizə çox vaxtı çətin hallar gəlir. Adi halları biz görmürük. Bizim diş həkimlərimiz maşallah yaxşı fəaliyyət göstərirlər və adi pasientləri biz görmürük. Onlar hamısı diş həkimlərinin yanına gedir klinikalara və yüksək səviyyədə nəticə əldə edir, xidmət edir. Bizim yanımıza pasientin çətin mürəkkəb pasientlər gəlir. Yəni məsələn çətin bir dişdir, ağıl dişidir. Yəni cərrahi üsulsuz bunu çıxartmaq qeyri-mümkündür. Bu anomaliya ola bilər. Anomaliya, bəli, retensiya deyirlər. Kənədə qalıb, irinləyib, abses verib, yaxud bir əsid verib, gəlib irinləyib. Yəni, əlbəttə, diş həkimlər bizə yönəldir. Yəni, biz əməkdaşlıq edirik, bizim tələbələrimiz çoxdur və həkimlərimiz çoxdur, kim bizi tanıyır. Bizə yönəldirlər, hətta özləri də əməliyyatlarda da biz hüquq vermişik, imkan vermişik, özləri də əməliyyatlarda iştirak eləsin. Yəni, bizdən nəsə öyrənsinlər, istifadə eləsinlər bizim klinikadan. Yəni, bizim klinikanın qapları belə bir mütəxəssislər üçün, cavan adamlar üçün hər zaman açıqdır. Amma nadir hallarda olur ki, mürəkkəb hallarda qaymır ciblərin deşilməsi, deyək, gedib həkimə, həkim adi üsulla, yəni standart üsulla dişi çəkmək istəyib, iltihab olub. Hər pasiyent, bilirsiniz ki, əlbəttə 3D-yə düşmür, kompüter tomoqramaya düşmür, adi banal diş çıxarılması ilə gəlir, amma siz demək, neçə aylar, bir il ərzində iltihab prosesi var və qaymır cibi açıla bilər. O zaman yəni, bizə yönəldilir, ya, həkimin iştirakı ilə bizdə bu işlər aparılır və biz bu işi çox müvəqqətlə edirik. Bəli. Müəyyən, yəqin ki, travmalar da sizə müraciət olur. Bəli, travmalar çox vaxtı bizim Dövlət Tibb Universiteti cərrahi klinikaya müraciət edirlər. Yəni, biz orada görürük daha çox travmaları. Amma əsas Araş Estetik Klinikasına, yəni diş-kənə cərrahiyyəsində müraciətlər çoxdur. Kistalardır, pirəstitdir, deyək, belə, kənə irinəməsidir, yaxud xoş xəstəli ağız boşluğunda şişlərdir, bilirsiniz, papilomadır, fibromadır, yəni belə epulistdir, belə bir xəstəliklərlə müraciət edirlər və biz onu lazer, yəni xüsusi lazer cərrahiyyəsi ilə ağız boşluğundan xaric edirik və götürürük. Götürürüz. Hörmətli tamaşaçılar, onu da deyim ki, Araş Estetik son zamanlar, nəyin son zamanlar? Bir neçə ildir artıq Azərbaycanda həkimlərimizi yüksək səviyyəli cihazlarla təmin edir. Və bir dermatoloq kimi mən də bunun şahidiyəm, bir neçə konferensiyalarında iştirak etmişəm. Həqiqətən də o istifadə olunan cihazlar beynəlxalq səviyyəli cihazlardır. Və bu, inanın ki, həkimlərin normal fəaliyyət göstərməsi üçün çox vacibdir bu cihazların, ümumiyyətlə, lazer cihazlarının, digər deməli, cihazların daha yüksək keyfiyyəti, daha yaxşı istehsalçı tərəfindən Azərbaycana gətirilməsi bu çox sevindirici haldır. Doktor, belə bir sual da meydana çıxır. Ümumiyyətlə, tamaşaçılarımıza tövsiyəviz nə ola bilər? Məsələn, diş ağrısında, əlbəttə siz cərrah kimi bu şeylərlə rast gəlməyə bilərsiniz, amma hər halda bir həkim kimi tövsiyəviz verə bilərsiniz. Hansı məsləhətlər verə bilərsiniz? Öz başına müəyyən dərmanlar içməsi, həkimə gec getməsi, nə fəsadlara gətirib çıxarda bilər? Əlbəttə ki, düz deyirsiniz. Pasientlər yaxşı olar ki, özləri nəsə bir müalicəni yaxud dərmanları öz üzərində istifadə etməsin, müraciət eləsinlər öz diş həkimlərinə. Çünki kifayət qədər bizim respublikada, şəhərdə, yüksək səviyyədə yəni, diş həkimlərimiz fəaliyyət göstərir, çoxsunu da tanıyırıq. Və o həkimlərə onlar müraciət etsin, həkimlər onları yüksək səviyyədə yəni, tövsiyələr versin. Diş fırçasıdır, diş pastasıdır, yəni dişə qulluqdur, dişin kariesin profilaksikası deyək və uşaq diş profilaksikası, ftarirvini deyilən bir şeylər var. Yəni, onlar hamısı yüksək səviyyədə bizim klinikalarda, istər bu mərkəzi xəstəxananın stomatologiyası, ya Araş Estetik, ya bizim Tibb Universitetinin 4 nömrəli keçmiş poliklinikamız, stomatoloji klinikamız. Yəni, bu cür nə klinikalar çoxdur və orada kifayət qədər yüksək səviyyədə peşəkarlar var. Və
Amma nadir hallarda əlbəttə ki, əgər problem ciddidirsə və diş çəkilib, yeri boşdursa, yəni tanıdığı cərrahlara müraciət etsinlər, tanıdığı diş həkimlərə müraciət etsinlər. Əlbəttə ağız boşluğunu boş qoymasınlar. Çünki uzun müddət ağız boşluğu çəkilən dişin yeri bilirsiniz ki, atrofiya olur, sümük sovrulur, böyük problemlərə çıxır və böyük maliyyə ilə bağlıdır. Yəni pasiyent o yerə gətirib çıxartmasın. Vaxtında diş çəkilən kimi. Bəli. Ona həmin implant var bilmirlər. Biz tövsiyə edirik, diş çəkilən kimi əgər şərait sümük toxumaları imkan verirsə, dünya protokoluna görə dərhal implantasiya etmək olar. Amma əgər şərait yoxdursa, iltihab prosesi varsa, standart protokola uyğun 3 ay gözləyib 4-cü ayında, 3-cü, 4-cü ayında, 3-4 aydan sonra yüksək səviyyədə bu implantı qoymaq olar. Yəni tövsiyə odur. Vaxtında eləsinlər onu. Eləsinlər. Bə. İmplantın özünün sonradakı dövründə bu 3 ay ərzində bəzən o köçürülür və bu yeri sağalır və implantın üstünə qoyulan dişlərin keyfiyyəti baxımından hansı şeylərə, hansı nüanslara üstünlük vermək lazımdır? Onu demək olar ki, əgər yenə belə kateqorik deyil, pasientlər istifadə eləsinlər sirkonium dioksid, yəni metalsız farforlardan, keramikalardan daha yaxşı olar. Yəni diş həkimi olaraq klinika, yəni diş həkimi özü bu proseduru təqdim eləyəndə onların da işləri yüksək səviyyədə alınır, həm də pasient də çox məmnun olur. Minimal hallarda, yəni kliniki hallardan asılı olaraq, yəni metal keramika da etmək olar. Yəni bilirsiniz ki, metal keramika artıq keçmiş əsrdə qaldı, belə deyək, təcrübədə. Bəli, demək olar istifadə çıxıb, amma əlbəttə ki, əvəz olunmazdı metal keramika. Nadir hallarda böyük aralıq olar hissələrdə və əgər mürəkkəb implantasiyada deyək, 6 implant belə məsafələr böyükdür, böyükdürsə və kənə sümük bərpa etmək olmur. All on four, yəni 4 ya 6 implant üzərinə 12 dişi etmək olmur, əgər sirkoni dioksidlə ya xüsusi materiallarla, əlbəttə metal keramika əvəz olunmazdı və həmişə diş həkimlərinin, yəni protezlənmə üzrə ixtisas olan həkimlərin əlinin altındadır. Yəni biz də ondan istifadə edirik. Amma imkan varsa, əlbəttə metalsız keramika daha yaxşıdır. Daha keyfiyyətli, daha uzundur. Daha keyfiyyətlidir. Azərbaycanda kifayət qədər Sovet dövründən titan dişlərlə gəzən insanlar var. Yəni hal-hazırda da var o. Yəni rast gəlirik də. Bu insanların bəzən ola biçin o zaman həkimə müraciət edirlər, artıq parodontoz olur, artıq atrofiyalaşır, dişin diblərində retensiyalar olur və s. Bunlara tövsiyəniz nə ola bilər? Yəni o titan dişləri əlbəttə maliyyə cəhətdən biraz sıxıntı ola bilər. Bəli. Yəni o titan dişləri ağızda saxlamaq uzun müddət nə qədər təhlükəlidir və nə qədər problem yarada bilər? Valla onu demək olar ki, əgər pasiyentin ağzında titan dişlər SR dövründən bilirsiniz, o işləmələr olubdur, qalıbdır, hətta ədəbiyyatlar qalıb ki, belə bir şeylər var. Məsləhət deyil, mədə bağırsaq sistemi yəni problemlər yaradır, iltihabı proseslər yaradır. Çünki seliklik şəyə çox negativ təsir edir və xəstənin ağız boşluğunda həm tam yaradır, həm iyi yaradır, həm mədə bağırsaq, əgər bilirsiniz ki, gastrit var, eroziv gastrit var, yaxud yazı var, yaxud hansısa bir pernitsoz deyə anemiya var B12 ilə bağlı, o vəziyyəti daha da çox kəskinləşdirir, daha da pis vəziyyətdə pasiyent olur bu xəstəliklərlə bağlı. Ona görə bunun birinci tövsiyəsi, yəni seliklik qışaya bunun təsirini aradan götürmək. Yəni seliklik qışa belə metallarına rast gəlməməlidir, yəni toqquşmamalıdır, görüşməməlidir. Onlar oradan çıxmalıdır. Bəli, mütləq olaraq çıxmalıdır və əvəz olunmalıdır ən azı elə metallarla hansılar ki, ağız boşluğunda reaksiya göstərməsin, həmin o dediyimiz kimi minimal qaydırıq metal keramika materiallarına yaxud da metalsız farfor dişlərə, sirkonium dioksid pres keramikaya yaxud da adi qarnitur olan plasmas dişlərə, hansı ki tərkibində farfor ola da bilər, olmaya da bilər. Onlar yenə də reaksiyaları vermir, reaksiyaya yaşamır pasiyent. Pasiyent ağzında bu reaksiyalar müşahidə olunmur. Doktor, bayaq bir nüansa rast gəldiniz. Vaxtımız qısalır deyə istəyirəm ki, bütün sualları həyat edək. Bu ağız boşluğunda olan törəmələrdə, mən dermatolog kimi həqiqətən də rast gəlirəm, görürəm müxtəlif avtostomatitlər, ranolar, sonra nə bilim, bəzi şey, tüikistalar və s. Bəs bunlar, ümumiyyətlə, belə bir pasiyentlər çoxdur, bunlara müdaxilə hansı yöndə qayılır sizlər? Burada belə bir şey var ki, yəni onkoloji ehtiyat, yəni hər bir diş həkimi bilməlidir və pasiyent də bilməlidir. Yəni 6 aydan bir gəlib-gedmək lazımdır diş həkiminin yanına.
Əgər deyək, xərçəng önlü bir vəziyyət varsa ya hansı risk qrupuna aid xəstəliklər var, bilirsiniz də o leykoplakiyadır, ağız boşluğunda xroniki yaralardır, xoralardır və selikli qişada olan daim olan travma nahiyələrində olan selikli qişada, o protez kənarı olan selikli qişa yaxud da səhv olunan diş keramikası yaxud da sınıq qalmış köklər hansı ki dilin, böyrün cızır və yara yaradır. Əlbəttə, xüsusi ehtiyat olmalıdır və əgər belə bir hallar baş verirsə, diş həkiminə müraciət etsinlər və diş həkimi əgər məsləhət bilirsə, belə o yerdən biopsiya götürsün, yaxud da göndərsin cərraha, cərrah biopsiya aparsın və ondan sonra bəlli olsun, bu nə problemdir. Belə saxlamaq, bilirsiniz ki, ağız boşluğunda selikli qişada proseslər çox tez inkişaf edir. Bəli, və ağız dibi, ağrılaşmalar da çox bəli, olur. Ağız dibi olan nahiyədə, yəni dodaq nahiyəsində, dilin yan kənarında ağrılaşmalar daha çox baş verir və gələcəkdə böyük cərrahiyyəsinə keçir, çevrilir. O, elə hallar olmasın. Yəni, balaca bir deyək, papilomadır, selikli qişada bir törəmədir, onu dərhal götürmək lazımdır. Yəni, saxlamaq məsləhətdir. Doktor, üzr istəyirəm. Sözünüz kəsməli olacağım. Qısa reklam aramız var. Baxıb qayıdaq. Doktor, ümumiyyətlə, diş implantasiyası dediyimiz bu son zamanlar həqiqətən də geniş bir istifadə olunan cərrahi yöntəm bəzi xəstəliklər barəsində suallar yaradır. Bunlardan biri də şəkər xəstəliyidir. Yəni, qanda şəkər miqdarı artı olan insanlar Azərbaycanda kifayət qədərdir. Və bunlar həmişə müxtəlif cərrahi əməliyyatlardan, cərrahi proseduralardan çəkinirlər. Yəni, ən çox da periferiyalarda. Ağız boşluğunda vəziyyət necədir? Bu şəkər xəstələri diş implantasiyasına gedə bilərlərmi? Yaxşı sualdır və onu demək istəyərdim ki, əgər şəkərli diabet mövcuddursa, bilirsiniz ki, bu pasientlər də çoxsu maşallah axır vaxtı maariflənib bu xəstəliklərlə bağlı. Birinci və ikinci tipli şəkərli diabetlər var. Yəni, birinci tipli bu insulin asılıdır, yəni insulin vasitəsilə şəkər endirilir aşağı. İkinci tipli bu hipoqlikemik tabletkalarla yəni, salınır aşağı və insulindən istifadə olunmur. Bizim üçün əlverişdir, daha yaxşı diş cərrahiyyəsində, kənə cərrahiyyəsi üçün. Əlbəttə, ikinci tipli şəkərli diabetdir, harada insulin istifadə olunmur və pasientin ümumi vəziyyəti statusu daha yaxşıdır. Və o zaman normal bir pasientdir, əgər bu şəkəri normaldırsa və yəni, normal, heç bir ağırlaşması olmur. Heç bir problemi ola bilməz. Amma birinci tipli şəkərli diabetdə insulin asılı, gündə bir neçə də bir şəkər, yəni insulin vurur pasient və onun yəni xüsusi dieta ya xüsusi bir problemlər qanda keton hüceyrələrinin artması olur və bu hipoqlikemik koma yarada bilər, xüsusi xəstəliklər yarada bilər, xüsusi problemlər yarada bilər. Ona görə onlar daha çox ehtiyat edir, birinci tipli olan pasientlər. Biz onlara tövsiyə edirik həmişə öz endokrinologuna məsləhət eləsinlər, yəni şəkər kontrol olunsun, yəni dietaya baxılsın. Əlbəttə, elə pasient gəlir 600 şəkərindən, 550 şəkərindən. Ona əmələ təşkil bəli, istərir. Ona düzgündür bunu etməyə. Biz onu deyirik, aşağı indir bizim maşallah. Azərbaycanda yəni dietaya bizim pasientlərimiz daha az riayət edir. Yəni yemək gəlir, yəni mümkün deyil ki, yeməsin ya içməsin. Doğrudur. Ona görə də pozur. Yəni pozur, o da ki, xoşa gələn hal deyil, pozanda da əlbəttə qalxır bu şəkər. Amma pasient istəsə, dietaya yəni, riayət etsə, heç bir sıxıntı yoxdur. İnsulini vurur, xüsusi müalicə alır. Əgər endokrinoloq tərəfdən müalicə yazılırsa, ona riayət etmək lazımdır. Və ondan sonra rahat-rahat biz onu əməliyyata götürürük. Heç bir sıxıntı yaşamadan standart işimizi görürük. Xüsusi olaraq antibiotika terapiya bəlkə bir az uzun aparıla bilər. Standart bilirsiniz ki, 5 gündür biz onu uzada bilərik. Başqa bir problemi yoxdur. Yəni, yüksək səviyyədə bu nəticəni əldə etmək olar. Ümumiyyətlə, şəkər xəstələrinin, mən belə başa düşdüm ki, tabletka formasında qəbul edən insan qorxmadan şəkər normaldırsa da implantasiya... Bəli, heç bir fərq yoxdur demək olar. Yenidirəm, antibiotiklara bizim diqqətimiz olur. Yəni, baxırıq, əlavə edirik ya standart yanaşırıq. Amma bu pasientlərdə biz heç bir problem görmürük. Heç bir problem görmürük. Sonra, doktor, bu şəkərli xəstələr əlbəttə ki, uzun müddət insulin vurulursa da və yaxud bir müddətdən sonra əgər insulini nəzarət eləməsə, şəkəri qalxsa, hər hansı bir problem olsa, hiperqlikemiya olsa, bu zaman yəni implantasiyada implant olunmuş nahiyələrdə problem ola bilərmi? Yox, çünki belə deyim də sizə,
implant baş tutubsa, baş veribsə birləşmə, inteqrasiya sümüklə heç bir problem ola bilməz. Maksimum əgər pasiyent arıqlayırsa, şəkərlə bağlı, Allah eləməsə bir problemləri olursa, çənədə öz-özünə biraz rezorpsiya gedə bilər. Sümük sovurulması gedir yaşlaşdıqca, xəstəlik artdıqca. O implanta adəti yoxdur. Əlbəttə o sümük sovurulması baş verərsə biraz, normal dişlərdə də ola bilər. Bəli, normal dişlərdə də neqativdir, implantda da neqativdir. O sözsüz. Biz onu sevməri, istəməri belə bir şey hal baş versin. Amma əgər yenə deyirəm, pasiyentin somatik vəziyyətinə bağlıdır. Amma implantlar əgər birləşibsə, hətta onları demək olar kəsib çıxartmaq da belə çənədən qeyri-mümkündür. Çox çətin iş olur o bizim üçün onları xaric etmək. Elə prosedurlar da, yəni biz rastlaşmışıq, bilirik. Yəni birləşən implantı çənədən çıxartmaq çox çətindir. Artıq o demə inteqrasiya olur deyə. Bəli, yəni öz doğma dişi kimi, öz doğma çənəsi kimi o bir orqan olaraq çənədə fəaliyyət göstərir və onu oradan xaric etmək, yəni birləşən sümüklə, yəni problemdir. Doktor, biraz müayinələr barəsində danışaq. Həmin o bir neçə ildən sonra pasiyent sizin yanınıza gəlməlidir. Yəqin ki, müayinələr olunmalıdır. Müəyyən rentgen və s. Bu araş estetikdə yəqin ki, təhsis olunmusunuz hər bir cihazlarla. Bəli. Bizim klinikada hər cür müayinələr mövcuddur. Bu 2D panoram rentgen müayinəsidir, rəqəmsal, 3D kompüter tomoqramma, harada sümük 3D virtual olaraq hər yerə döndərib görə bilirik sümük qalınlığı. Yəni qaymır cibləri, sinus və burun boşluğun xüsusi 3D-si də mövcuddur ki, biz bilə qaymır cibində ya cisim var, selektrik işə var, mövcuddur, yoxdur, yaxud şişibsə hipertrofiya var, burun boşluğu nə vəziyyətdədir, yəni o bizə böyük bir önəm verir. Biz sümük köçürməsi, sinus lifting işləri aparanda, hətta biz burun boşluğu altında nazal lift eləyəndə burun boşluğu da qaldırılır. Yəni demək istəyirəm, lazım olan hallarda onun üçün də xüsusi bu proqram lazımdır. Yəni bizim klinikada bu var, mövcuddur və yüksək səviyyədə bu müayinələr aparıla bilər. İmplantasiya olmuş pasiyent neçə aydan bir yanınıza gəlməlidir? İmplantasiya olmuş pasiyent tövsiyə olunur ki, 2-3 il ərzində heç olmasa 6 aydan bir bizim klinikaya gəlib geçsin. Ümumiyyətlə, bizim klinikadan gedmir söhbət, fərqi yoxdur. Həkimlə müraciət etsin. Bəli, 6 aydan bir müraciət etsin, 2D rentgen müayinələrdən keçsin. Əgər bir narahatçılığı varsa 3D-dən, yəni müayinə aparılsın. Və ondan sonraki dövrdə, 4-5 ildən sonra, heç olmasa ildə bir dəfə klinika və həkim onu görmək məsləhət görür. Yəni gələn var mı? Normal şəkildə bunları gəlir mi? Bəli, yəni bizim klinikada xüsusi xidmət var. Necə? Yəni bizim tibb işçilərimiz rekol vasitəsilə, yəni zəng olunur 6 aydan bir pasiyenti çağırır. Amma yəni biz bilirik ki, pasiyentdə hər şey yaxşıdırsa, bilərsə heç gəlmir. Yadına düşmür. Yadına düşmür və gəlmir. O sevindirici bir haldır bir tərəfdən. Amma bir tərəfdən demək lazımdır ki, gəlmək lazımdır. Narahat olan nüanslar olur ki, siz... Əlbəttə, bəlkə də pasiyent görmür nəsə. Bəlkə pasiyent də bilmir, amma deyir ki, yiyirəm, məsəl üçün təmizləyirəm, dişimə hər şey gözəldir. Amma peşəkar deyil. Amma biz görsək, daha yaxşı olar. Doktor, həqiqətən də çox unikal bir əməliyyatlardır. Mən bəzilərində özüm də iştirak etmişəm. Yəni, buradan təmamilə təhlükəsiz şəkildə qorxmayaraq əməliyyatlara girmək olar da. Ümumiyyətlə, hər hansı bir ağırlaşmalar olduqda necə? Bunun öhdəsindən gəlmək də mümkündür. Əlbəttə ki, ona görə mən deyirəm, bizim pasiyentlar tanıyır bizim klinikanı. Yəni, həkimlərimiz kim gəlib, gedir, öyrənir bizlə, tələbələr bilir. Onlar hamısı bilir ki, bizim klinikada xüsusi sığorta üçün, pasiyenti sığortalamaq üçün, yəni gedmir söhbət 100% qarantiyadan, yenə deyirəm onu, xüsusi sənədlər var. Əgər bir problem oldu, implant tutmadı, klinika tərəfdən tamamilə pulsuzdur, təkrar qoyulması. Yaxud da sümük problemi yaşadı, əlbəttə ki, ya pasiyent baxmadı, ya pasiyent zədələdi yeməyinə, yağız gigiyenanı pozdu deyək, oldu bir problem. Əlbəttə ola bilər, amma biz sığortalayaraq pasiyenti ki, ikinci dəfə onun xərci problemi olmasın, biz bunu öz üzərimizə götürürük. Tövsiyələrdən demişkən, implantasiya olunmuş pasiyent hansı tövsiyələrə əməl etməli bu arədə zəhmət olunur? Pasiyent gərək ağız boşluğunda yüksək səviyyədə qulluq etsin. Yəni, qarqaralar əməliyyatdan sonra olunsun, günə bir neçə dəfə, 18 dəfə, yəni 10 dəfə, 8 dəfə, yəni 1-2 saatdan bir bu qarqaralar olunmalıdır. Xüsusi mazlar var, xüsusi regenerasiya, bəli, regenerasiyanı artıran, regenerasiyanı yaxşılaşdıran bir dərmanlar var ki, hansılar ki, solkasiril denta kimi ağız boşluğuna əməliyyatdan sonra təyin olunur.
antibiotiklardır yenə də. Vaxtı-vaxtında vurulmasıdır, vaxtı-vaxtında içilməsi də əgər işin həcmi hüngüldürsə və yəni deyək, lazımdırsa, əgər lazımdırsa osteoporoz müşahidə olunursa xüsusi kalsi preparatları təyin olunur. Yəni əgər burun altında cərrahi müdaxilə olubsa, burun nahiyəsində, yəni sümük köçürməklə bağlı ya qaymır cibində xüsusi yəni burun damcıları təyin olunur, spreylər ki, burun boşluğunu hansı ki damarları sıxır və nəfəs alması artırır və nə yığılıbsa, xüsusi qandır, yəni transudatdır, yəni əməliyyatdan sonra burun boşluğundan xaric olunsun. Yəni onlara mütləq tövsiyə etmək lazımdır. Bəs sərt yeməklər necə? Məsələn, bizim insanlar kebab yeməyi xoşlayanlardır bu barədə. Yəni əgər dərhal pasiyenta diş qoyulursa, dərhal protokola görə dərhal imkan varsa və onu etmək olar. Bəli, pasiyent 2 gün ərzində başlaya bilər yeməyinə. Yumşaq, yəni cicik yeyə bilər, çeynəyə bilər. Amma elə hallar olur ki, təəssüf ki, bizə çox çətin pasiyentlər müraciət edir. Mürəkkəb hallarda rayondan gəlir, ağız boşluğu reabilitasiyası ilə yaxud başqa yerdən göndərilir, başqa klinikadan. Yəni biz adi xəstə görmürük. Ona görə təəssüf ki, birbaşa işlərin 30-40%-ında birbaşa dişi bərpa etmək olmur. Yəni biz cərrahiyyəni edirik, gözləyirik 10-15 gün, sonra xüsusi yumşaq protezdən istifadə edirik. Yaxud da məsəl üçün yenə deyirəm, əgər 3D kompüter tomoqrafı əsasən etmək olar, dərhal yükləməni etmək onu edə bilirik. Ona görə o zaman əlbəttə ki, pasiyent yeyə bilməz bir neçə gün. Yeyə bilməz. Protezi qoyulandan sonra, müvəqqəti konstruksiya qoyulandan sonra ondan sonra çeynə bilər. Qida çeynəsi. Bəli, bəli. Hörmətli tamaşaçılar, veriliş ərzində eyni zamanda siz görüntüləri də görürsünüz. Görüntülər Araş Estetikinin deməli üçəncə cərrahiyyə şöbəsində doktor Sənan Xankişiyev tərəfindən aparılan əməliyyatlar, onların nəticələri və onlarda baş verən mərhələlər haqqında məlumatlardır. Odur ki, bugünkü verilişimiz də belə sona çatması üçün istərdim ki, tamaşaçılarla sağ olaşaq doktor. Sizi də görmək çox xoş oldu. Yenə də xoş gəlmişsiniz. Növbəti verilişlərdə yenə də görüşmək arzusu ilə sizə ayrılırıq. Hörmətli tamaşaçılar, bugün biz sizə diş implantasiyası, ağız boşluğu xəstəlikləri çox geniş danışmağa çalışdıq və ən çox da son zamanlar insanlar maraqlandığı, insanların ehtiyacı olduğu bu daimi dişlər əvəzi diş implantasiyası haqqında idi mövzumuz. Qonağımız isə Araş Estetik Klinikasının üçənə cərrahiyyəsi şöbəsinin müdürü deyək, eyni zamanda həkimi, deməli üçənə cərrahiyyəsi kafedrasının əməkdaşı, Beynəlxalq Assosiasiyanın, Diş İmplantologlar Assosiasiyasının üzvü, Amerika Birləşmiş Ştatların deməli Diş İmplantasiyası Assosiasiyasının üzvü doktor Sənan Xankişev idi. Araş Estetik Klinikası gözəlik və estetika sahəsində olan ən son texnologiya və yenilikləri fəaliyyətində tətbiq edir. Klinika yüksək ixtisaslı, müasir tibbi estetik xidmətləri peşəkar səviyyədə həyata keçirir. Klinikada kosmetologiya, üz çənə cərrahiyyəsi, stomatologiya kimi şöbələr fəaliyyət göstərir. Klinikanın üz çənə cərrahı və implantologu Sənan Xankişiyev diş implantasiyası, ağız çənə cərrahiyyəsi, üzün kosmetik və plastik cərrahiyyəsi üzrə xidmətlər təqdim edir. Qeyd edək ki, Sənan Xankişiyev Azərbaycan Tibb Universitetinin ağız və üz çənə cərrahiyyəsi kafedrasının doktoru, Beynəlxalq Üz Çənə Cərrahiyyəsi Assosiasiyasının üzvü, Amerika Diş İmplantasiyasının üzvü, Beynəlxalq Ağız İmplantologları Konqresinin diplomatı, Sümük İnteqrasiyası və Transplantasiyası Assosiasiyasının üzvü, 40-dan çox elmi və praktiki konfransların, o cümlədən master class təcrübəsinin iştirakçısıdır. Bugünlük də bu qədər. Bugün də biz sizə diş implantasiyası, ağız boşluğu xəstəlikləri və onların müalicəsi haqqında danışmağa çalışdıq. Ümumiyyətlə, diş elə bir orqandır ki, ağız boşluğunun həzm sisteminin çox bir vacib orqanıdır. Odur ki, həmişə diqqətiniz dişinizdə olsun və eyni zamanda sağlıq olsun verilişinə baxmağı unutmayın. Sağ olun, sağlıqla qalın.